ev alsın, versin mənə 10 baş adamı yerləşdirsin ora. Görüm necə yerləşdirir. Özü oturur belə villalarda. Bugün keçmiş Savetski sakinləri Maliyyə Nazirliyinin önündə etiraz aksiyası keçiriblər. Sakinlərə Maliyyə Nazirliyindən şəxsiyyət vəsiqələri ilə siyahı tutub təqdim olunması bildirilsə də, az keçməmiş sakinlərdən biri Nazirliyə dəvət olundu və Maliyyə Nazirliyinin cavab məktubu təqdim olundu. Məktubda bildirilir ki, sakinlərin narazılığı əsassızdır, çünki bu söküntü işləri dövlət ehtiyacları çərçivəsində həyata keçirildikdən hər kvadrat metrə 1500 manat pul dövlət tərəfindən razılaşdırılıb. Maraqlısı ondadır ki, Maliyyə Nazirliyi artıq mühürsüz sənəd verməyə adət edib. Bu dəfə də sakinlərə təqdim olunan cavabda nə Maliyyə Naziri Samir Şərifovun, nə də Sovetski söküntüsündə adı maliyyə fırıldaqlarında hallanan və söküntüyə ayrılan maliyyəyə nəzarət edən Azərbaycan Respublikası Maliyyə Nazirliyinin Dövlət Maliyyə Nəzarəti Xidmətinin rəisi, aparat rəhbəri Cavanşir Yusifovun imzası yox idi. Sakinlər bildirirlər ki, bu tamamilə qanunsuz addımdır və söküntü zamanı da belə mühürsüz sənədlərin şahidi olublar. Elə Cavanşirin adı yaxşı düşdü. Özü yiyib özü cavab yazır. Bizim yaşayış sahəmizin nəzərdə tutulmuşdu kvadratı 1500 vermək. Amma onlar gəlib evin içərisini ölçəndə, həyətinizi ölçəndə o texniki sahə adı ilə, köməkçi sahə adı ilə, xidməti sahə adı ilə kvadraturaya düşən qiymət dəyərini çox aşağıdan hesabladılar. Ümumilikdə də belə götürəndə heç bir kvadrat metri 1200 manatdan da düşmürdü. Həyətdə olan tikililəri də tamamilə nəzərə almadılar. Baxmayaraq ki, bu tikililər daşlanı idi, xüsusi həyətdə tikilmişdi və ailə üzvləri bu tikintidən istifadə edirdilər. Bunları heç bir nəzərə almadılar və qiymətləndirmədilər. Buna görə də bütün sakinlər narazıdır. Bu qiymətləndirmənin yenidən keçirilməsini qətiyyətlə xahiş edirik, tələb edirik. Mən yaşlı qadınım, üstümüzə polis gətirdilər. Mən belə yaraşardı bizim millətimizə ki, mənim üstümə polis gətirsin. 4 ailəyə 56 min neynir? Biz o uşaqların tərəsənimizi ev almalıyıq, eşiyə almalıyıq. Neynədir? Getdi düşdük kəndin ortasına. Şəhərin ortasına getdi düşdük kəndin ortasına. Yaraşar belə şey. Əziz gəlib bizi çağırıb bırak, buradan da dal qapıdan qaçır gedir. Mənim belə şey olardı. Əzizə vaxtı bir şey kələsinlər, Azərbaycanlar. 15 adama, mən harada qalmalıyam, çöldə qalmalıyam, yerim yoxdur, yurdum yoxdur. Mən quru yerdən saat hal çıxırlar, mas hazırlar, mas hazırlayıq, onu Bakırı, mən olmuşam mas hazırlayıq. Aa, belə şey ola, elə bir yaşayış, belə bir əməlli başlı, biz o pula bir şey ala biləydik, belə olmaz. Vallahi, bax, bu müsibət deyil, cəmatına. Bu yaşında mənim nə işim var, mən düşmüşəm küçələrə. Bu yaşında gəl, plan gələn maşına ver, gəl. Mas hazırdan gəl bıraq. Mas hazırda oturun, bu deyil şəhərdə ayağı qorxulur. Mən oturmuşam qalçının içində. Maliyyə Nazirliyinin cavabı oxunduqdan sonra sakinlər etirazlarını bildirməkdə davam etdilər və qərar alındı ki, son nəticə əldə olunana kimi etiraz aksiyaları və müraciətləri davam etdirsinlər. Bazar ertəsi, yəni 18 noyabr tarixində səhər saat 9-da Yasamal İcra Hakimiyyəti qarşısında təkrar yığılacaqlarını bildirən etirazçılar onlara pullar verilərkən devalvasiyanın nəzərə alınmadığını deyirlər. Məhkəməyə də müraciət edəcəklərini bildirən sakinlər ölkə başçısı İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyevaya müraciət edərək problemlərinin həll olunmasında onlara dəstək olmalarını xahiş etdilər. Biz Sovetski əhli sakinləri çox bizi aldatdılar, həm kvadratda, həm bir evlərimizi söktülər, dədə-baba mülkümüzü, biz qalmışıq küçələrdə. Möhtərəm cənab prezidentimizin qərarı var. 1.1.10 çətinlik üzrə kompensasiya verilsin. Amma bizi yüzümüzə bütün qapıları bağlayırlar. Çox xahiş edirik prezidentimizdən bizim Sovetski sakinlərinin şikayətinə aidiyyəti olan orqanlara tapşırıq versin. Çox xahiş edirik prezidentimizdən. Çünki biz Sovetski sakinlərinin tək ümid yeri bir Allahdır, bir də prezidentimiz. Qalan məmurlar bizə qarşı çox haqsızlıq edirlər. Hətta siz gələrdiniz söküntü zamanı, o da olsaydınız, görərdiniz, yataq xəstələri məcburən evlərindən köçürdüyüb küçələrə necə atdılar. Biz sakinlər evdən heç nə götürmədik. Şəxsən mənim bütün ev əşyalarım, mebillərim, hər bir şəraitim traktorların altında qaldı. Bizə belə zülümlə elədilər, bizi məhkəmə ilə hədələdilər.
bizə sus nidası qoydular qabağımıza. Bəli, Cavanşir müəllim də həmçinin. Yəni biz onun qəbulunda idi. Bütün Sovetski sakinlərinə Cavanşir müəllim qol çəkirdi. Haqsızlıq oldu, kvadratlarımız az oldu. Dədə baba 5-6 ildən sonra mənim həyətim dədə babadan qalma həyətim 2 əsrin həyəti olacaqdı. Amma onun şəhadətnaməsi fakt məndədir. Yerin altı üstü də mənimdir. Amma mən kvadratımı da kəsdilər, həyətinin pulunu qoyaq. Tam bizim evlərin pulunu vermədilər. Xahiş edir prezidentimizdən. Bizim bu şikayətlərimizə diqqət nəzər yetirsin. Siz də ki, prezident demişdi, dollar 70 köpüyü olanda, demişdi 78 köpüyü olanda, demiş ki 1500. İndi dollar olub 1 maya 70 köpüyü, yenə bizə 1500 verir. Biz onu istəyirik, biz başqa şey istəmirik. Prezidentdən istəmirik. Biz ora bura qaçmırıq. Ancaq deyirik ki, prezidentdən səndən xahiş edirik. Dollar olmuşdu 78 köpüyü, 1500 demişdi. İndiki sənin məmurların da əllərində flag saxlayıblar ki, 1500 manat. Dollar 1 maya 70 köpüyü deyil. Mən danışdım. Bəlkə düz deyim mi? Bəli, bəli. O vaxtı inflyasiya deyilən bir şey var. O vaxtı pulun dəyəri illərdir 1500-dən gedirdi. İndi pulun dəyəri düşüb. İndi evlərin qiyməti qalxıb. Biz şəhərin tən ortasında, mərkəzində yaşayırıq. Amma biz qalmışıq. Cəmaat dedi, haradasa bir dənə elə daxma idi, niyə söktülər Sovetskini? Hamı gedib kəndlərdə daxma alıblar. Heç bir gözəl bir şəraitdə yaşamır. Gedib yoxlaya da bilərlər. Prezidentimizin qərarına görə, prezident qərar vermişdi ki, sakinlərə razılıqla yola salsınlar. Amma heç bir məmur prezidentə qulaq asmır. Sakinlərin başına min bir oyun gətirdilər. Zülm elədilər, bizi məcburən evimizdən çıxartdılar. Çox xahiş edirik, çox artıq dərəcəli xahiş edirik. Mehriban xanımdan da, cənab prezidentimiz İlham Əliyev cənablarından da ki, biz Sovetski sakinlərinin müraciətinə diqqət yetirsinlər. Aidiyyəti olan orqanlara da tapşırıq versinlər.